Herkese salam. Bugünləri bizim mövzumuz sadə cümlənin şəxsi görə növləri. Bəli. Burada biz şagirdlərimizlə birlikdə sadə cümlənin şəxsi görə növlərini öyrənəcəyik. İlk növbədə amma bilək nəyim? Sadə cümlənin şəxsi görə növləri nə əsasında formalaşır? Sadə cümlənin şəxsi görə növləri bir xəbər əsasında formalaşanlar var, bir də mübtəda əsasında. Əsasən çoxlu xəbər əsasında formalaşanlardır. İndi baxaq lövhəyə. Baxın. Xəbər əsasında formalaşan sadə cümlənin şəxsi görə növlərindən birincisi müəyyən şəxsi cümlə, ikincisi qeyri-müəyyən şəxsi cümlə, daha sonra ümumi şəxsi cümlə, bundan sonra şəxssiz cümlə, şəxssiz cümlə, bəli. Daha sonra baxaq hansılardır? Müəyyən şəxsli, qeyri-müəyyən şəxsli, ümumi şəxsi cümlə və şəxssiz cümlə. Bunlar olur nə? Xəbər əsasında formalaşan. Mübtəda əsasında formalaşan isə yalnız yalnız hansıdır? Adlıq cümlə. Ona 5 yox, ona elə 1 qoyaq. Bu nə əsasında formalaşır? Xəbər. Yaxşı. Üzr istəyirəm. Mübtəda əsasında. Digərləri? Xəbər. Aha. Yaxşı, gəlin baxaq. Müəyyən şəxsi cümlə. Ümumiyyətlə, bu cümlələr adlarına baxıb da müəyyən şəxsli, qeyri-müəyyən şəxsli, ümumi şəxsli və şəxsiz. Yəni, şəxsin, şəxs dediyimiz əsasən, mübtədanın olub-olmamasına görə formalaşır bunlar. Baxaq birincidən, bax, adına baxaq müəyyən şəxsi cümlə. Bu cümlədə, bu cümlələrdə mütləq şəkildə mübtəda olmalıdır. Mütləq mübtədavız olmalıdır burada. Baxaq, deyirəm kimsə yox idi. Xəbərimizi tapaq birinci xəbər. Nədir burada? Yox idi. Yox idi. Kim yox idi? Kimsə, düzdür, qeyri-müəyyən əvəzi ilə ifadə olma bilərdir mübtədamız. Mübtədam var, əla. Bu nədir? Müəyyən şəxsi cümlə. Bəziləri elə demir. Xəbərdə qalb müsalə? Nə etmir? Demir. Kim demir müsalə? Bəziləri. Mübtədam var? Bəli. Yəni, mübtədam şəxs dediyimiz bu müəyyən şəxsdir. Yəni, belə deyərdim bəlkə də. Mübtədalı cümlələr deyərik. Bu cümlə növünün adını, sadə cümlənin şəxsi görə növündə bu müəyyən şəxsdir. İkinci adım belə deyərdim, mübtədalı cümlə. Mübtədası olmalıdır mübtədə. Hamısı budur. Budur. Nə? Zümrüt. Hamısı. Hamısı. Sı burada nədir uşaqlar? Hamısı. Bəziləri. Orada nədir? Onların hamısı. Ay, sağ ol. Məsbə şəkilsizdə, məsbə şəkilçi sözdə adlıq haldadır. Adlıq halda cümlədə nə ola bilir? Mübtəda. Nəyə artıqdır? Yəni, deyirək, onun nəyə artıqdır mənə? Artıqdır. Nə? Nəyi? Bəli. Orada gördüyümüz təsirliyə alda ilə onu tamamız götürəsiz. Yəni, qarşısına qoy, onun nəyə artıqdır məndən? Qoyub mübtəda bilərsən, deyil mi, məsubiyyətdir? Biri eşidib. Nə edib eşidib? Kim? Onlardan biri. Bu da nədir? Nə? Aha, təhsil yox, bəli. Yox, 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 yox. Onun biri eşidib. Onların biri eşidib bu söhbəti. Kim? Təhsil yox olsa, təhsil cümlənin mübtədası ola bilər mi, Salə? Heç vaxt. Yalnız tamamlıq ola bilər. Heç nə ismi xəbəri ola bilir, heç bir halda. Yaxşı, daha sonra iqid öldü, adı qaldı. Uşaqlar, amma bu cümlə, ümumiyyətlə, gəl baxaq bir dənə tapaq, qaldı. Nə? Onun adı. Özü burada verildi, onun adı. Onun adı, öz adı. Bu bir cümlə. Öldü. Nə etdi, öldü? Kim? Bu necə mürəkkəb bir cümlədir? Mürəkkəb cümlədir. Bu sadə cümlə deyil. Sadəcə, müəyyən şəxsi cümlələrdən formalaşan mürəkkəb cümlədir. Bunu gələcək dəstərimizdə keçəcəyik. Tabiəsi mürəkkəb cümlədir. Sonra, indi baxaq nəyə? Bəzən, müəyyən şəxsi cümlədə mübtəda buraxıla bilər. Oxudum, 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 oxudunuz bu şəkildə. Mübtəda yoxdur burada. Amma əslində bu müəyyən şəxsi cümlədir. Çünki mən oxudum deyəndə, deyirəm oxudum. Qarşındakı mən deyə bilməz ki, kim oxudu? Deyirəm necə yəni kim oxudu? Deyirəm oxudum. Yəni sonundakı şəxs sonluğuna bunu rahatlıqla bərpə edə bilirik də. Mübtəda buraxıla bilər. Nə vaxt buraxıla bilər? Birinci şəxsin təki cəmində, ikinci şəxsin təki cəmində, üçüncü şəxsin də təkində. Amma oxudular. Burada buraxıla bilməz, niyə görə deyəcəksin? Bax, bunun qarşısına nə qoyuram? Mən, burada sən, o, bizsiz, bizsiz. Qoyub bərpə edib bilirəm ki, bu müəyyən şəxsi cümlədir. Yəni, şəxs sonluğuna əsasən, bu da müəyyən şəxsidir. Sadəcə mübtədası buraxılır.
cümlədə mübtəda olmur. Mübtəda yoxdur. Xəyali olaraq beynimizdə ona onlar sözünü artıra bilirik. Beynimizdə. Amma özünün mübtədası olmur. Yəni işi görənlər konkret olaraq müəyyən olmur. Mübtəda yoxdur. Beynində xəyali olaraq tırırsa. Və xəbərlərin də hər zaman üçüncü şəxsin cəmində olur. Yəni neylə qutarır? Varlərlə qutarır. Xəbərin varlərlə qutarmalıdır. Beynində də asil xəyali olaraq onlar artırmalısı olur. Qapını bağlayırlar. Mübtəda yoxdur. Çünki bu qapını bağlayan bilmirəm. Amma xəyalimdə nə qoyuram? Onlar qapını bağlayırlar. Bu olur qeyri-müəyyən şəxs cümlədir. Xəyali olaraq onlar artırdığın və xəbəri üçüncü şəxsin cəmində olan cümlələr nədir? Qeyri-müəyyən şəxsi cümlələrdir. Nə edirlər? Bağlayırlar. Nəyi? Bunun tamamlığı olur da qapını. Kim? Onlar. Okay. Sonra onlar gəldilər. İndi gəlir bura. Hə. İndi bax, mən burada birincidə nəyi zahir edir? Xəyali olaraq onlar qoydum da. İndi siz müəyyən şəxsi cümlədə də mübtəda bərpa eləyəndə üçüncü şəxsin cəmində senin xəyali olaraq oxudular kim onlar qoymuş olsan artıq bu hansı cümlədir? Hansı qaydasına uyğun gəlir? Gəlməyən şəxsi cümləni. Ona görə də uşaqlar bunu nə edirsiniz? Qətiyyən buna müəyyən şəxsi cümlə demirsiniz. Hər bir şəxsin mübtədası buraxıla bilər, amma heç vaxt müəyyən şəxsi cümlədə üçüncü şəxsin cəmini mübtədasını buraxıla bilməz. Üçüncü şəxsin cəmini buraxıla bilməz. Bu artıq qeyri-müəyyən şəxsi yox. Nədir bu? Misalə? Bu qeyri-müəyyən şəxsi cümlədir. Oxudular. Yaxşı. Bildiniz niyə görə ona bərpa eləmədi? Hər birini elə bundan başqa. Amma sizə uşaqlar belə versələr, iki dəti kimi. Konkret olaraq onlar sözü var orada. Onlar oxudular. Özü qoyub, ya da onlar gəldilər. Özü verir onları, xəyalında qoymursam. Özü onları verirsə, bu müəyyən şəxsi cümlədir. Çünki mən bayaq nə dedim? Müəyyən şəxsi cümlə nədir? Mübtədası olan cümlədir. Nə etdilər? Gəldilər. Kim? Onlar. Bu nə oldu? Müəyyən şəxsi cümlə. Yaxşı? Burada problem yoxdur. Bu müəyyən şəxsi cümlədir. Buna gəlməyən deməyəcəksən. Amma boş gəldilər desə, Seymur? Gəlməyən şəxsi cümlə. Bəli. Çünki beynində xəyali olaraq nə atırdım ona? Nə? Onlar. Bəli. Bir də uşaqlar bunları belə deyilmək olar, belə bir ifadə var bunlar üçün, deyir ki, bunların önünə elə bil sanki güya sözlərini qoya bilirlər. Məsəl üçün, elə bil məni yuxudan oyaqdılar. Oyaqdılar kim? Onlar. Yəni, qarşılarında elə bil sanki güya sözləri işlənə bilər. Bunlar nə idi? Hansı bitki səsində elə bil sanki güya? Modal sözləri, düzdür, bəzəfə bildirən modal sözləri də bunlar. Bunlar, yəni, qeyri-müəyyən şəxsi cümlələrində işlənə bilər. O da yadınızda qalsın. Yaxşı. Keçirik növbətiyə. Sad cümlənin şəxsi rol növlərini üçüncüyü keçirik. Xəbər əsasında formalaşan ümumi şəxsi cümlə. Bax, uşaqlar. Müəyyən şəxsi cümlədə ümumiyyət mütəla vardır. Qeyri müəyyən şəxsi cümlədə işi görən müəyyən bir qrup idilər. Gəldilər, məsələn, kim onlar, oxudular kim onlar. Yəni, hamı deyil, müəyyən bir qrupdur da sanki onlar dediniz. Amma ümumi şəxsi cümlədə adından da göründüyü kimi bütün iş hər kəsə hamıya şamil olur. Daha çox atalar sözü məsələlər, məsələn ki, ümumi şəxsi cümlələr şəklində olur. Baxaq bura. Zəhmətdən qorxmazlar. Bu təkcə mənə aiddir. Bu Seymurə də aiddir, Zümrüdə də aiddir. Bütün hər kəsə aiddir ki, insan zəhmətdən yəni qorxmaz. Zəhmətdən qorxmazlar. Baxın uşaqlar, görsün burada üçüncü şəxsin təkidlər. Deyəcəksən müəllim, üzr istəyirəm, üçüncü şəxsin cəmi. Deyəcəksiniz ki, müəllim, üçüncü şəxsin cəmi deyil. Bayaq siz burada dediniz ki, xəyalində onlar qoyuram və üçüncü şəxsin cəmi olur. Amma mən buna da qoya bilərəm ki, onlar zəhmətdən qorxmazlar. Amma bu təkcə onlara aid deyil axı. Bu ümumi kütləvi olaraq hər kəsə aiddir. Başa düşdünüz? Bunu məzmundan tapacaqsa, Aysel, zəhmətdən qorxmazlar. Hamıya aid olunur və daha çox dediyim kimi, atalar sözləri məsələlər üzərində qurulurlar, belə deyil. Daha çox elə olur. Nə oldu bu? Ümumi şəxsi cümlə oldu. Və yadınızda qalsın. Ümumi şəxsi cümlənin xəbəri ikinin təki, üçün cəmi şəklində olur. Yaxşı? İkinin təki, üçün cəmi şəklində. Baxaq bura ikiyə. Böyüğün sözlərini kəsməzlər. Nə etməzlər, kəsməzlər? Nəyi böyüğün sözlərini? Nəyi mübtədanın sualı, yoxsa tamamlığın? Tamamlığın, düzdür. Deyə bilməzsən ki, mübtəda var burada, yox. Böyüğün sözü hər kəsə aiddir. Yəni, belədim, 7-dən 77-yə hər kəsə aiddir ki, böyüğün sözünü kəsməzlər. Düzdür. Yox, buna nə götürürsünüz? Ümumi şəxsi cümlə. Tanımadığın insanlardan nəsə götürməzlər.
Bəli, tanımadığın insanlar nəsə götürməzlər. Burada da uşaqlar. Nə etməzlər, götürməzlər? Nəyi? Nəyi? Əslində nə səni dəyini demək olmur da burada bunu. Götürməzlər kimdən? Tanımadığın insanlardan. Mübtəda yoxdur burada. Və fikir hamisə şamil olunur. Xəbərimiz də nədən hamısına baxın, üçüncü şəxsin cəmindədir, ikinci tək olan versiyada da var. Deyirəm ki, şəhərdə hər cür adama rast gəlirsən. Nə edirsən, rast gəlirsən, kimə, adama, harada, şəhərdə, necə, hər cür. Burada mübtəda var. Mübtəda var burada. Yəni, şəhərdə, harada. Harada. Mübtəda sualdan sadala, kim, nə, hara. Harada zəhvin sualdır. Mübtəda yoxdur burada. Şəhərdə hər cür adama rast gəlirsən, burada da. Bax, deyirsiniz ki, müəllim, burada bəlkə bir nəfərə deyir ki, şəhərdə adama rast gəlsən, yox. Ümumiyyətlə, bu hamıya aiddir. Aysel deyək ki, mən deyirsəm, həqiqətən, şəhərdə hər cür adama rast gəlirsən. Bu, ümumi bir cümlədir, ümumi fikirdir. Və mübtəda yoxdur. Aysel, siz sən təhlil edin bunu. Bax, rast gəlirsən, kimə? Adama. Necə adama rast gəlirsən? Hər cür. Harada rast gəlirsən? Şəhərdə. Mübtəda var, Aysel? Xeyr, mübtədası yoxdur bunun. Çünki ümumi şəxsdir, fikir hamıya aid olur. Sonra, məsəl üçün, başqa bir cümlə deyək. Böyüyün sözlərini kəsməzlər. Yəni, bayaq zəhmətdən qorxmazlar. Nə etməzlər? Qorxmazlar. Nədən zəhmətdən? Mübtəda var bunlarda. Xeyr. Nə etməzlər? Kəsməzlər. Nəyi? Böyüyün sözlərini. Düzdür. Bunlar belə təhlil olunur. Yəni, mübtəda yoxdur bunlarda. Və yaxud da, gəlmək altıya. Yaxşı oxumurlar. İndi bu. Sizcə yaxşı oxumurlar? Ümumi şəxs cümlədir yoxsa yox? Yaxşı oxumurlar, Seymur. Xeyr. Çünki yaxşı oxumurlar deyil de, bu hamıya aid deyil. Qarşısına da onlar qoyur, amma onlar yaxşı oxumurlar. Bu ne cümləsi olacaq? Aşağıda geçdim. Aferin, bəli, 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 bəli. Amma bunlar hamısı nə idi? Ümumi şəxsli idi, bəli. Daha sonra, gəlmək nəyə? Şəhərdə özünə ev alarsan. Bu sizcə nə cümləsidir? Diqqətli olun. Şəhərdə özünə ev alarsan. Qarşısına nə atıra bilirsən bunu? Sən. Rahatlıqla mübtədanı, dedim də sizə, ikinci şəxsin təkdində, cəmində bərpa edə bilərsiniz də, sən özünə ev alarsan. Bu nə cümləsi olacaq? Müəyyən şəxsi cümlə, bəli, müəyyən şəxsli. Yəni, bunlar ümumi şəxsi deyil. Sabah dərsə gələrsən, kim? Sən. Bu da müəyyən şəxsli. Yəni, buna durub ümumi şəxsi deməyin. İndi buna baxın, belə halları görəndə mat qalırsan. Bu nə cümləsidir? Belə halları görəndə mat qalırsan. Ümumi şəxsi. Ümumi şəxsi, bəli. Çünki hal aid olunur və mübtədamız da yoxdur burada. Kim, neyə mübtəda deyəcəksən? Nə zaman belə halları görəndə nə olur? Mat qalırsan. Düzdür? Bu, mübtəda var burada? Xeyr. Nə cümləsidir bu? Ümumi şəxsi. Bəli, belə qoya bilərik. Sonra, bəzən elə mövzələr olur ki, kaşbaş qalırsan. Ümumidir, bəli. Sonra, Qarabağın gözəlliklərinə baxanda heyran qalırsan. Ümumi şəxsi cümlədir. Mübtəda heç birində yoxdur. Heyran qalırsan, nə zaman heyran qalırsan? Qarabağın gözəlliklərini görəndə, bəli. Ağac bar verəndə başını aşağı əyər. Nə? Müəyyən, yaxşı, gəl baxaq. Başını aşağı əyər, nə? Aferin, ay, sağ ol. Mübtəda var burada. Hə? Mübtəda var, sizin heç cümlədir bu? Aferin. Sonra, iki dönər adı qalar. Bu da, bu ümumiyyətcə mürəkkəb cümlədir. Yəni, bunu burada yenə yazmışıq. Bu mürəkkəb cümlədir. Çünki iki cümlə var burada. İkisində də müəyyən şəxs cümlədir. Var olan bu mürəkkəb cümlədir. Mürəkkəb. Daha sonra, ehtiyat iqidin yaraşılıdır. İqidin yaraşılıdır. Nə? Ehtiyat. Necə cümlədir bu? Sonra, iqid bir dəfə ölər, amma qorxaq 100 dəfə ölər. Bu nə cümlədir? Müəyyən. İqid ölər, iqid bir dəfə, amma yox, iqid bir dəfə, qorxaq 100 dəfə ölər. Müəyyən şəxsi cümlədir. Əgər belə olsaydı ki, iqid bir dəfə ölər bir gün, özünün mübtəda xəbəri var. Qorxaq 100 dəfə. Buna nə deyəcəkdir? Qarşılaşdırma əlaqəni, tabisiz mürəkkəb cümlə deyəcəkdir. Amma burada ikisi də eyni xəbərlə əlaqələnib deyən nə cümlədir bu? Müəyyən şəxsi cümlədir sadəcə. Sadəcə həmciz nələr var burada? Həmciz xəbərlər var. Nə edər? Heç həmciz xəbərlər yoxdur. Yoxdur. Həmciz mübtədalar var. Ölər kim? Qorxaq kim? İqid. Bu da nədir? Müəyyən şəxsi cümlədir. Belə. Aydındır uşaqlar? Hə? Keçirin nəyə? Şəxsiz cümlə. Aydın Aysel, dəqiq. Qaranım qalmıyor içində. Şəxsiz cümlə.
şəxsi cümlə bax, belə deyim də sizə. Qeyri-müəyyəndə xəyali onlar qoyurdum. Ümumi şəxsi cümlədə onlar uyğun olmasa da bilirdim ki, iş hamıya aiddir. Amma şəxsi cümlə haqqında heç nə düşünə bilmirsən. Şəxsi cümlə haqqında düşünə bilmirsən ki, bu iş kimə aiddir, kim görür bu işi. Yəni, bunu bərpa eləmək olmur. Şəxs yoxdur, müqtada yoxdur. Yəni, müqtada necə bərpa da eləmək olmur. Baxaq bura. Və bunun xəbəri hər zaman, amma hər zaman bütün təkində olur. Yaxşı. Bu yerlərdə marala təsadüf olunur. Təsadüf olunur. Nəyə? Marala. Harada bu yerlərdə? Uşaqlar, bu yerlərdə, hansı yerlərdə bu yerlərdə? Demək olmaz, bu yerlərdə. Hə, burada mövcuda yoxdur. Və bunlar da daha çox bilsiz necə düzəlir? Bu fiilin şəxsiz növü var, ha? Daha çox şəxsiz növ əsasında bu cümlələr düzəlir. Yadınıza gəlir sizdə, deyirdik ki, nə deyirdik? Deyirdik, şəxsiz növdə ümumiyyətlə, abiyyət, məsələn, qeyri-müəyyən, məçhul növdə necə idi? Məçhul növdə abiyyət, abiyyət cümlənin mühtədası olur, düzdür, otaq bəzəndi, elədir. Abiyyət cümlənin nəyə olurdu, mühtədası olurdu, məçhul növdə. Amma şəxsiz növdə deyirdik ki, mühtədə ümumiyyətlə olmur. Yadınıza gəlir, bax, bu da olur. Bu yerlərdə marala rast gəlir. Artıq gəlirsən, yox. Bu yerlərdə marala rast gəlir. Nə cümləsidir bu? Şəxsiz. Onun çıxışına başlamasına icazə verilir. Nə cümlədir? Şəxsiz. Onun sözünə məhəl qoyuldu. Nəyə? Onun sözünə. Məhəl qoyuldu. Nəyə? Onun sözünə. Bak, kim qoyub, kim eləyib bunu? Heç məlum deyil. Onun çıxışına başlamasına icazə verilir. İcazə verilir nəyə? Onun çıxışına başlamasına. Kim verir? Bilinmir, şəxsizdir. Daha sonra, onun sözünə əhəmiyyət verildi. Əhəmiyyət verildi. Nəyə? Onun sözünə. Bəzən bu formada da ola bilər. Artıq gecdir. Artıq nədir burada? Artıq, daha, ədad. Nədir? Gecdir. Şəxsizdir, bu şəkildə də ola bilər. Mütədad qoymaq olur ona nəsə. Xeyr. Bu da nədir? Şəxsiz cümlədir. Deməli, artıq vaxtdır. Deməli, modal söz. Artıq da ədad. Bu da nədir? Nədir? Şəxsiz. Uşaqların gələn vaxtıdır. Uşaqların vaxtı neçəncə növ təyin söz birləşməsidir? Uşaqların vaxtı. Üçüncü növ təyin söz birləşməsi hansısa söz də girə bilər. Üçüncü növ təyin söz birləşməsi nəmək tövlükdə cümlə üzv olur. Uşaqların gələn vaxtıdır, uşaqların vaxtı. Burada da mübtədanın bəyən eləməyi sevmir. Olmur. Bugün ayın dördüdür. Ayın dördü neçəncə növ təyin söz birləşməsi də sevmir? Üçüncü. Ayın dördüdür. Nə zaman? Bugün. Mübtədan var burada. Bərpə eləmək olur, nəsə qoymaq olur. Bak, deyirəm ki, oxuyurlar. Xəyalində onlar qoyuram. Deyirəm ki, zəhmətdən qorxmazlar. Hamıya aid edirəm. Amma burada onu indi bilmirsən, Asiyyə. Başa düşürsən. Sonra, mənim ondan xoşum gəlir. Hə, indi gəlirik buna. Mənim ondan xoşum gəlir cümləsi. Məncə necə təhvil edəcəyik? Frazoloji birləşmə ayrıca təhvil edə bilərdiniz. Xeyr. Yaxşı. Bəs mənim xoşum desəkdir, belə bir ifadə olsa, mənim xoşum. Neçəniz öv təyin sözləşmə? Üç. Siz üç parçalaya bilərsiniz. Frazoloji birləşməni parçalaya bilməzsiniz. Deməli, bunu necə götürəcəksiniz? Mənim ona xoşum gəlir. Bunu belə eləyən məsələyə, xoşum gəlir, nədən olma, kimdən olma, kimin mənim olmaz. Çünki üçüncü növü parçalaya bilməzsən, mənim xoşum üçüncü növdür. Və dünən keçdim sizə, necə təhlil olunur bir yerdə? Xoşum gəlir nədir? Frazoloji birləşməni. Frazoloji birləşməni parçalaya bilməzsən. Elə deyim ki, söz birləşməsi frazoloji birləşməyə daxil olunur. Tövlükdə götürürsünüz. Mənim ondan xoşum gəlir. İki dəfə yazdım. Mənim ondan zəhləm gedir. Burada da. Zəhləsi getməyə frazoloji birləşmədir. Düzdür. Mənim zəhləm üçüncü növ kimi düşünsən, bunu heç təhlil edəcəksən, bütün. Bu da şəxsiz cümlədir. Ağcanın gözü qapıda qalardı. Gözü qapıda qalmaq nədir? Frazoloji birləşmədir. Parçalaya bilmirsiniz. Keçmişəm bunu. Deyirdiniz ki, frazoloji birləşmələri sabit birləşmələrdir. Parçalamaq olmaq üçün gözü kimi bir götürülür. Ağcanın gözü neçə növ təyin söz birləşməsidir? Hə? Nəyin gözü? Ağcanın gözü. Qızın adı. Üç. Ay, sağ ol. Üçü parçalaya bilməzsən frazoloşunda. Hamısını necə götürəcəksən? Bu şeydədir o əsərdə. Necə alaq? Sonra açıq kitab. Adlıq cümlə. Uşaqlar, adlıq cümləyə gəldik indi. Bunlar var, bu danışdıqlarım oldu. Nə? Xəbər əsasına formalaşıq. Bu cümlənin hər birində xəbər var idi. Hə? Müəyyən şəxsi cümlədə xəbərlər var idi uşaqlar. Qeyri-müəyyəndə, ümumidə, yox idi, o isə var idi. Bəzi məndə mübtəda yox idi, düzdür.
Amma anlıq cümlədə xəbər adlı şey olmur. Xəbər ümumiyyətcə olmur. Mübtəda da formalaşır yalnız söz birləşmələrindən. Məsələn, əsərləri daha çox olur əsərlərindən. Səhər yeri, məsəl üçün Bakı şəhəri, geniş küçələr, gözəl eyvanlar, çiçəkli otaqlar, bildiniz, məktəbin geniş koridorları. Fikir sanki sonlanmır, yarımçıq qalır adlıq cümlədir. Daş məsələdə istifadə olunur. Gözəl Qarabağ yaylaqları. Qarabağ yaylaqları neçəncə təyin söz birləşməsidir? İkinci, gözəl Qarabağ da desəydi, əgər o da bir olardı, düzdür. Amma belə götürək, Qarabağ yaylaqları bir təyin edir onu gözəl sözü. Qarabağ yaylaqları mübtəda gözəl sözü də təyin, amma cümlənin xəbəri nədir? Yoxdur. Bu qədər. Gəlin birləşdirək amma. Müəyyən şəxsi cümlənin mübtədası mütləq var. Mübtəda buraxıla bilər 1-də, 2-də, 3-ün təkində, amma 3-ün cəmində mübtədalar mütləq şəkildə olmalıdır. Olmasa buna hansı cümlə deyirsiniz? Geri müəyyən şəxsi cümlə. Geri müəyyən şəxsi cümlənin əvvəlində xəyali nə qoyurdun? Onlar. Xəbəri də kəndi şəxsin cəmində olur? 3-ün şəxsin cəmində olur. Əvvəlinə monol sözlər qoya bilirsiniz. Elə bil, sanki güya. Daha sonra, gəlirik ümumi şəxsi cümləyə. Ümumi şəxsi cümlənin xəbər, neçənin şəxsin təki cəmində olur? İkinci şəxsin təki, üçün şəxsin cəmində. İş mənə, sənə yox, hamıya aid olunur. Belə cümlələrə rast gəlsəz, narahat olmayın ki, burada sultiyə rast gəlirsə, şəhərdə hər gün adama rast gəlirsə, bunlar yəni, axıla söz məsələn olmamış olsa belə, yenə də fikir hamıya şamil olduğu üçün deyirsən ki, nədir bu? Ümumi şəxsi cümlədir. Şəxsi cümləyə gəlirik, birbaşa feilin həm də qrammatik məlumlərinə şəxsi növbə uyğun gəlir. Mübtəda yoxdur, təsəvvür gətirə bilmirsən, xəyalında heç nə qoya bilmirsən, işi görən bilmirsən kimdir və hər zaman ama, hər zaman nə olur? Üçüncü şəxsin təkində olur. Daha sonra gəlinə adlıq cümlələr, adlıq cümlələrdəki bunlar formalaşır nə əsasında? Bunlar formalaşır mübtəda əsasında, bəli, xəbər əsasında yox. Şəhələ, bir də əvvəl belə bir şey vardı, bilməm, indi bəlkə nə vaxtsa qabağımıza çıxarıya çıxmaq demək istəyirəm. Müxtəsər cümlə var, geniş cümlə var. Müxtəsər cümlə nədir, geniş cümlə nədir? Müxtəsər cümlələr budur ki, yalnız baş sözlərdən ibarətdir. Yəni, mübtəda xəbərdir. Geniş cümlə budur ki, ikinci dərəcəli cümlə nədir, tamamlıq, təyin, zəhdir. Əgər tamamlıq təyin zəhdlikdən biri varsa, bu olur nə? Geniş cümlə. Məsələn, bu adlıq cümlə geniş cümlədir. Çünki burada nə var? Həm mübtəda var, həm də təyin var. Hə. Məsələn, çünki bu müxtəsər cümlədir. Var idi, gecidir, filan yazmışdım. Harada? Bax, bu müxtəsər cümlədir. Yalnız nə var burada? Xəbərdən ibarətdir. Və yaxud da mübtəda xəbərdir. Məsələn, çünki bunlar müxtəsərdir. Bax, bu müxtəsərdir. Bunlar müxtəsərdir hansı. Amma, məsələn, çünki bu müxtəsər cümlə deyil. Çünki burada nə var? Tamamlıq var. Başa düşdünüz? Aydındır. Şəhər, bir də söz cümlələr var qabağımıza çıxar. Söz cümlələr daha çox ifadə olunur modal sözlər və ədadlarla. Söz cümlə nədir? Gələcəksən, bəli, oxuyursan, əlbəttə, modal sözlər və ədadlarla ifadə olunanlar nə cümlələrdir? Söz cümlələrdir. Bəli, bu qədər. Sualınız var. Rahat, aydın, hə? Çox rahat mövzudur, düzdür. Çox rahat işləyib tapmaq olur bunları. Bəli, belə. Bu qədər dərsimizin izahı. Ümid edirik ki, sizə faydası dəyəcək. İzlədiyiniz üçün təşəkkür edirəm.